dinlə könlüm, dinlə gör nə xoş nəvadır musiqi. Qəlb açan, ruh artıran bir dilxuşadır musiqi. Azərbaycan musiqisi o qədər zəngin, o qədər böyük musiqidir ki, dünyanın harasında olursun, onu çox sevirlər. Xərqə ağzın sirrini hər dəm qılır izhar söz. Bu nə sirdir, kim olur hər ləhsə yoxdan var söz? Təfəkkürün inkişaf eləmədiyi yerdə dilin inkişafından danışmaq mümkün deyil. Nə vaxt yetişirsə böyük sənətkar, hər xalqın şöhrəti o vaxta düşür. Bu sənətin elə gücü oradadır ki, bu sənətin sonu yoxdur. Amma həyat həmişə yenilik istəyir, həyat həmişə təzə bir şey istəyir. Oh,
təşəkkür edirik. Xarı Bülbül muğam qrupu Respublikamızın xalq artisti. Sən özün eləyiciniz Nəzər Xan Teymurova xoş gəlmisiniz. Artıq ikinci dəqiqələrdə vallahi elə bir gözəl coşku gətirdiniz ki, biz alqışlamadan özümüzü saxlaya bilmədik. Minnətdarıq əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz. Xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bu mahnıdan bizə də bir impuls gəldi, enerji gəldi. Biz də unudulmaz xalq şairimiz Bəxtəvər Vahabzadənin çox dəyərli bir poeziya nümunəsi ilə proqramımızı açırıq. O deyirdi ki, yazırdı ki bir vaxtlar ki, bir gülü yox, güllərin çələngini sevirəm. Mən çıxmağa təpə yox, uca dağ istəyirəm. Ağlasan hönkür ağla, gülsən qəhqəhə çək gül. Ağlasan da, gülsən də tamam, doysun qoy könül. Həyatı həyat kimi yaşamaq istəyirəm. İnsan doğrudan da həyatı həyat kimi yaşamaq istəyir. Ürəyində ucu bucağı görünməyən sonsuz bir eşq daşıyanda. Bax, o eşqlə bir daha salam verirəm sizin hər birinizi və proqramımızı bu an üçün artıq açıq elan edirik. Müsirli qonaqlarımız artıq aydın oldu. Sizlərə bəlli oldu kimdir. Amma növbəti qonağımız bizi salamlayacaq qonağın. Onun yaradıcılığı çox şaxəlidir, maşallah olsun. Yəni, konkret, məhdud mövzu çərçivəsində deyil. Yazıcının fikrinə görə oxucusu olan yazar xoşbəxtdir. Ona görə ki, ədəbiyyat var olmaq deməkdir. Bu varın içində də sən olan və olmayan zamanlarda da əbədi yaşarsan. Bəli, ürəyə qəlbi həmişə Azərbaycanla döyünən, ədalətin və haqqın carçısı, əqidəsinə sadiq silahdaş, millət vəkili, yazıcı dramaturq Hüseyin Bala Mürələmov. Nəhayət ki, Hüseyin Bala müəllim. Xoş gördük. Biz neçə illərdə tanışıq, amma doğrudan da qismət bugünə oldu sizinlə canlı-canlı ünsiyyətdə olmaq, xeyli fikir və düşüncələri bölüşmək. Xoş gəlmişsiniz Hüseyin Bala müəllim, siz də hamılıqla deyirəm indi. Xoşdur siz, valla hamıya şamil edirəm fikri. Sizi görəndə ilk baxışdan gözü könlü elə gözəl doydurursunuz ki, insan danışdıqca danışmaq istəyir. Atalarımızın gözəl bir misal var, Hüseyin Bala müəllim deyir, dövranını sürən sürsün, hər kəsin öz macalı var. Yəni deyirik, çox xoşbəxt ki, bugün biz bu an üçün bu macalı, bu anı, bu zamanı yaxaladıq. Sizin fikir və düşüncələrinizdən, ədəbiyyatın vasitəsilə və həm də musiqinin dili ilə bugün bir çənək toxuyacağıq tamaşaçılar üçün, insanlıq adına əhvalımız. Buyurun. Çox teşəkkür edirəm. Necə yaşayır? Birinci növbədə mən sizə minnətdaram. Doğrudan da biz dəfələrlə sözləşmişdik ki, mən sizin qonağınız olum, amma alınmırdı. Müxtəlif səbəblərdən alınmırdı, amma bugün şükür ki, alındı. Mən böyük məmnuniyyətlə gəldim bura. İkinci onu deyim ki, siz bilirsiniz ki, bugün çox tutqun bir payız günüdür, hava tutqundur. Yaratı insanların bu belə havası sevilir. Biraz da yağış çiliyir, çiçin bir gündür. Amma doğrudan da Nəzəkət xanımın o mahnısından sonra mən bilirəm ki, hər kəsin o cümlədən sizi və mənim ürəyimdə bir işıq, bir nur doğdu. Doğrudan deyirəm, elə təmiz o havanın yaratdığı ovqat silindi, getdi və söhbət eləməyə hazıram. Buyurun. Çox gözəl. Nəzəkət xanım, bu arada sizin də səsiniz eşidək. Mən də sizlər salamlayıram və bütün Xəzər televiziya tamaşaçılarını salamlayıram. Çox xoşdur ki, sizlərlə bugünlə ünsiyyətdəyim. Yəqin ki, çox ünsiyyətimiz yaxşı anlar inşallah. Nə gözəl deyirdi Ömər Xəyyam ki, bir vaxtlar könül zəmanədən ehsan istəmə, dövran gərdişindən səhman istəmə, yəni dərdinə dərman axtardıqca dərdin biraz da artacaq. Bu mənada zaman bir göz qırpımında, vaxt bir göz qırpımında gəlib keçir Hüseyin Bala müəllim. Necə bilirsiniz? Ümumiyyətlə, hər bir yaşın öz baxışı var həyata. Zaman keçdikcə sizə görə həyatın dadı dəyişir, olsa? Əlbəttə, bu, məsələn, təsəvvür edin ki, biz 20 yaşımız olanda həyat bizim üçün, gənclər üçün bir cürə dad verir. Ahıl yaşında başqa cürə dad verir. Yəni, bunlar hamısı nisbidir. Nisbi o mənadadır ki, insanın dünya görüşü dəyişdikcə, insanın yaşı artdıqca, yəni onun baxışları da artır, onun görmə bucağı da dəyişir. Ona görə hesab edirəm ki, siz düz deyirsiniz, hər yaşın özünün görmə bucağı var və o görmə bucağında da ki, müxtəlif cürə o əşyaları, həyatı müxtəlif cür görür. Aydın da, məsələn, səhnəmizin Leylisi ilk əvvələr operaya çıxanda Leyli rolunda, Nəzəkət xanım, onda necə baxışınız Leyliyə necə idi? Amma mələ gəlir, getdikcə mükəmməllik daha çox artır, təcrübə müəyyən qədər öz sözünü deyir. Təbii ki, illər keçdikcə təcrübə yığırsan, başa düşürsən ki, nə heyf edirsən, əsərdə nə deyirlər. Təbii ki, onlar cavan vaxtında ona elə hiss etmirsən. Mükəmməlləşirsən, kamilləşirsən, bəli, öz də xanəndə elədir ki, getdikcə onda
elə bil səs barxat nə gözəlləşir, hər şey mənasını başa düşüb ifa edir. O baxımdan teatrda da ki, təbii ki, hər şey gərək mükəmməl olsun. Doğrudur. Hüseyin Məmmədov, hər dəfə ki, ümumiyyətlə müşahidə edirəm. İnsanlar bax dəstə-dəstə gün ərzində görürük də hərə bir tərəfə gedir. Amma hər kəs bu və ya digər formada öz ömrünü yaşayır. Sizə görə dedim mən. Hər kəsin öz doğrudan da yaşam qanunları var. Necə bilirsiniz, yazıçı siz yazar olaraq sizdən gedir söhbətə. Zamanın axarını dəyişməyə qadirdir mi? Heç kəs də onu dəyişə bilməz. Sadəcə olaraq, hər bir kəs zamanın axarında öz mövqeyini dəyişə bilər. Zamanın axarını heç kəs dəyişə bilməz. Zamanın axarını yalnız hadisələr dəyişə bilər. Məsələn, o vaxt fərz eləyək Napolyon, məsələn, fərz eləyək o vaxt 17-ci ildə inqilab oldu. Məsələn, belə hadisələr zamanın axırında dəyişə bilər. Gündəlik o məişət qayğıları, gündəlik insanların davranışı zamanın axarını dəyişə bilməz. Yer gəlmişkən, Hüseyin Bala müəllim, biz nə qədər oxusaq da və nə qədər yazsaq da çox vaxt nəyi bilmirik? Biz ümumiyyətlə həyatı bilmirik. Həyatı olduğu kimi heç kəs dərk eləyə bilmir. Çünki həyat o qədər çox qatlardan ibarətdir. Həyat o qədər çox qatlardan ibarətdir. İnsan getsə-getsə, şəxsən mən öz payıma deyirəm, bəzən insan deyirsən, hər şey bilirsən, lab adicə dost olduğun bir insan, ya yaxşı tanıdığın bir insan deyirsən ki, bundan yaxşı da adam yoxdur. Danışanda deyir ki, bütün həyatımı sənə qurban verərəm. Həyatın elə anları olur ki, adicə bir şeydə görsən, o bir üzə verir öz iç yüzünü, öz simasını. Baxıb görürsən ki, sənin düşündüyün deyil. Yəni, insan da həyatın bir parçasıdır. Təbiət də insanın bir parçasıdır, həyat da insanın bir parçasıdır insan. Və demək istəyirəm ki, insan, yenə deyirəm, o insanın, təbiətin sirlərinə insan 100% yələnmədiyi kimi, insanların da, həyatın da sirlərinə 100% insan yələnə bilmir. Haradasa müəyyən mənada insan ona yələnir, onu öyrənir, onu oxuyur. Amma o qədər açılmamış sirlər var, o qədər açılmamış qatlar var. Doğrudur. Bilmirəm, Nəzakət xanım, oxumağın bəlası var, amma yazmağın var. Hüseyin Bala müəllim, bu qənaətdədir. Çox. Bəzən adam özünə nifrət edir, deyirsən, bu da işin. Nəyə dəslinə, nəyə də? Məsələn, mən sizə deyim də, yazırsan bir əsər, bir düyünə düşürsən orada. Siz bilirsiniz ki, o düyünü açmaq, o riyaziyyatda... Deyilənlər görə yazı prosesində çox maraqlıdır. Riyaziyyatda inteqral açmaq qədər bəzən ədəbi düğünləri açmaq çətin olur. O düğünü açmalısan sən, həyat inandırıcı olmalıdır orada, oxucular sənə inanmalıdır, təbii olmalıdır, sən onu aça bilmirsən, sən onu göstərə bilmirsən. Gecən yüz düşünürsən, o mənada çox çətindir, çox ağırlıdır bəzi anlar. Aydındır, hər birimizin, var əlavəniz, bilmirəm, oxumağın... Yəni, ifaçıda da təbii ki olur, yəni xəstə-xəstə. İfə edir. O bəlalardır da ifaçı həmişə özün müəyyən şeylərdir.